Selam aziz izleyiciler. Bu videoda size fiziğe ait Güven Akademi'nin geçirdiği MIG ve sertifikasyon suallarını paylaşacağım. Bu videoda yalnız sualları paylaşacağım. Yani bu ümumi fizika kursunu hat edir. Tam olarak 40 fizika sualından ibarətdir. Ama ben əlavə olarak bir tane de situasiya sualı buraya əlavə eləmişəm. Çalışın videonun izahını paylaşana kadar, yani testin izahını paylaşana kadar sualları özünüz işləyəsiniz. Yenə qeyd edirəm ki, bu ve daha çok PDF'leri, yani testlerin PDF'ini WhatsApp grubunda paylaşıram. WhatsApp grubu hakkında məlumatı da açıklamada yerleştireceğim. Yenə qeyd edirəm ki, buradaki suallar ümumi fizika kursuna hat edir. Yani ona göre sizin programa göre hareket etmediğiniz mevzular olabilir. Siz testi oxuyarkən mən də əlavə WhatsApp grup haqqında qısa məlumat verim. WhatsApp grupunda əsasən quizlər, həftəlik bir neçə dənə quiz, əlavə olaraq sınaqların PDF-ini paylaşıram. Bu quizlər və sınaqların bəzilərinin, əsasən sınaqların izahını YouTube'da paylaşıram. Yəni YouTube'dan izaha baxırsınız. Amma quizlərdə olan suallarınızı, yəni cavabını sizə verdikdən sonra suallarınızı elə WhatsApp üzərindən izah edirəm. Burada 11 həndəsə optika ait sualdır. 12 Arximet və ağırlık kuvvəsi üçün Ehlers-Venn diagramıdır. On beş de vahide uygun sualdır. On altıda daha bir Ehlers-Venn diagramı var. Burada elektronların metaldan çıxış, yəni A çıxış və saxlayıcı gərginlik üçün Ehlers-Venn diagramı verilib. Sual tam görəsiz, çıxış deyə bilərsiniz. Sonra 20-ci dart qüvvəsinin təsirləri füqi istiqamətdə dartılan cisim sükunətdədir. Buna diqqət edin. Dartı qüvvəsinin qiymətini 2 dəfə azaltdıqda sükunət sürtünmə qüvvəsi necə dəyişir? 17 sabit cərəyan mövzusuna aid olan sualdır. Müqamətlər verilib, gərginlik və cərəyan şiddətləri müqayisə edəsiniz.22 elastiklik qüvvəsi və elastiklik qüvvəsi mövzusuna aid olan sualdır. Yəni maraqlı sual tiplərindən biridir. Sonra burada 28-də kürələrin qeyri-elastik toqquşmasına aid sual verilib. Verilənlər də mötərizənin içərisindədir. Hər birinin kütləsi və sürəti verilmişdir. Yenə qeyd edirəm, sualların əksəriyyəti asandır. Çalışın ki, mən izahımı paylaşana qədər özünüz müstəqil şəkildə işləyəsiniz. XXV Güvən Nəşriyyatın sınaqlarından öyrəşdiyimiz sual tiplərindən biridir.
26 Lorenz qüvvəsinə aiddir. İstiqaməti təyin edəsiniz. Burada 32-də ipə bağlanmış 400 qram işlədiyi cisim maye daxilində tarazlıqdadır. İpdə yaranan gərilmə qüvvəsi 12 N olarsa, cismə təsir edən Arxmet qüvvəsini hesablayın. Fikir verirsə, cisim mayedə aşağıda bağlanır, yəni dibindən bağlanır. 27 isə doymuş və doymamış buxara aid olan sualdır. Otuz üç çeviriyə aid suallardan biri. Otuz dörd də fərqli sual tipidir. Düsturla yox, məntiqlə yanaşmanız lazımdır. Çatdıq situasiya sualına. Situasiya sualın deməli dimin kitabından götürmüşəm. Bəlkə bəziləriniz işləmişsiniz bunu. Asan situasiyadır. Şagird yuxarı atılmış cisim hərəkətinə aiddir. Sualda deyir ki, şagird kürəciyi 20 metr bölə saniyə başlanğıc sürətlə yer səthindən şagird yuxarı atdı. Havanın müqaviməti nəzərə alınmır. J10-dur. 3-də hərəkət müddəti ərzində cismin kinetik və potensial enerjisi necə dəyişər? Bunu ümumi yazırsınız. Yəni bütün hərəkət müddətinə aid. 4-də cismin maksimal qalxma hündürlüyünü hesablayın. Və 5-də cisim impulsun modulunun zamandan asılı qrafikini çəkin. Beləcə sizə deməli 43 test təqdim elədim ümumilikdə. Yəni 40 qapalı sualdır. Burada sıralamağa baxsaz, əlavə olaraq 3 dənə də situasiya sualı. Mən biraz da lövhəni çevirdim ki, yəni siz sualı tam görə bilərsiniz. Çalışın ki, sualların hər birini işləyəsiniz. İzahını da növbəti günlərdə sizinlə paylaşacağam. Sağ olun, növbəti videoda görüşənə qədər.